Salam, 2010-cu ilin qəbul imtihanıdır birinci qruplar üzrə. Sublimasiya prosesini deyir, bərkdən qaza keçmədi, cavab A variantı. İkinciyə baxaq, alabaster verilib, susuz gips və təbii gips verilib, oksigen atomlarının sayını soruşur. Alabasterda oksigen atomu 9 dənədir, susuz gipsdə 4 dənə, təbii gipsdə 6 dənə, demək ki, B kiçikdir, C'dən, C'də kiçikdir, A'dan cavab C variantı. 78-ci misalda əmsallaşdırmadır, sadir bir əmsallaşdırmadır. Burada 2 oksigen var, karbonun qarşısına 2 yazırıq. Karbonda 2-dən oldu, burada 2 yazırıq. Əmsallar düzgün olur, karbonun əmsalını soruşur, cavab da variantı. 79-cu misalda V2 böl V1-i verib 8, qammanı və T2 çıxdı V1-i soruşur. Demek ki, fikirləşək, neçə üstü neçə 8 eləyəcək? Təbii ki, 2 üstü 3, 8 eləyəcək. Demek ki, 2 üstü 3, 8 eləyəcək. Demek ki, 30 uymuş ki, ona bölmüşük, 3 düşüb. Ona görə cavab B variantı. Düsturda yəqin bilirsiniz, V2 böl V1 bərabərdə qamma üstü T2 çıxdı bir bölü yox. 'Qazlar üçün doğru olanı göstərin. Qazların molekulları arasında cazibə qüvvəsi çox azdır. Doğrudur. Ona görə qazandadır. Molekulların ölçüləri onlar arasındakı məsafədən çox kiçikdir. Bu da doğrudur. Məsafələri ölçülərindən kiçik olur. Yalnız polyar kovalent rabitə var. Bu yanlışdır. Həm polyar var. Məsəl üçün, H-xlor. Həm də qeyri-polyar var. Məsəl üçün, xlor-2-H2. Sonra 81-ci misal, alkenlərin ümumi formulu CnH2-dir. Alkenin deyir, tam reaksiya daxil olarsa, bronzusu ilə kütləsi neçə qram artar? Alkenin kütləsi, baxın, karbon kütləsi 12-dir, enə vuranda 12-n. Hidrogen kütləsi 1-dir, 2-n eləyir, cəmi 14-n eləyir. Demək ki, 1 mol alken bronzusu ilə reaksiya girəndə kütləsi 14-n, kütləsi 14-n artacaq. 2 moldursa, vuracaq 2-yə. Eləcə 28N. Yəni cavab Y variantı. Adi şəraitdə hansı su ilə reaksiya daxil olanlar flor xlordur. Yadınızda qalsın. Bu qeyri metallar su ilə reaksiya daxil olmur. Elə bunun variantlardan çıxsa kükürd, kükürd, azot, oksigen çıxsa cavab A variantı qalır. Kristallik kükürt üçün hansı ifadə doğrudur? Kristallik kükürt burada biraz müəmmalı sualdır. Allotrop şəkilləşməsi var. Elə kristallik kükürt düz allotrop şəkilləşmədir. Eləcə düzgün cavab da burada C-dir. Soruşmalı idi kükürt üçün hansı ifadə doğrudur? 84-cü misalda baxın mis dəyişkən valentidir. Mis 2 oksid olacaq, dəmir dəyişkən valentidir, dəmir 3 hidroksid olacaq. Düzgün cavab C variantı. 85-ci misal deyir, hansında bərk qalıq alınır? Baxın, nitrat turşusu parçalananda NO2, O2 su əmələ gəlir. Karbonat parçalanda karbon qazı su, metasilikat parçalanda qum birdə su alınır, bərk qalıq alınır. NO2 qazdır, O2 qaz, CO2 qaz, su, maye, qaldı silisium O2 bərk. Ona görə cavab yalnız 3 A variantı. 86-cı misalda dəmir deyir, 224 qram dəmirdən neçə mol ferrum salınır? Birbaşa da yazmaq olar. 224-də x, 56-ya da 1 mol alınır. X də bərabərdir 4 mol. B variantı. 87-ci misalda deyir, hansısa doğru deyil. 1 atomlu, 2 atomlu, 3 atomlu formullarını qeyd eləmişəm. Karbon kütlə payları bərabərdir. Yanlışdır. Çünki oksigenin sayı dəyişirsə, kütlə payları dəyişəcək. Sonra hidrogen atomlarının sayıları bərabərdir. Hər üçündə 2N plus 2 sayda hidrogen atomu var. Demək, hidrogen atomlarının sayı bərabər doğrudur. Hidroksil qrupların sayı bərabərdir. Yanlışdır. Birincidə 1 hidroksil, ikincidə 2 hidroksil, üçüncüdə 3 hidroksil qrupu var. Yəni, yanlış olan 1 və 3-dür. Yəni, cavab B variantı. 88-ci misalda qısa yazacağım. D
Demek dihalogenli törəmənin üzərinə, qonşu dihalogenli törəmənin üzərinə kalimajın spirtdə məhlulu gələndə alkin alınır. Qısaca deyirəm, baxın, xloru qopardırsınız, 2 qat rapta yazın, xloru qopardın, 2 qat rapta yazın, baxın, 3 qat rapta əmələ gəldi, yəni alkin əmələ gəldi. Buradan bir də kalim, xlor, bir də su əmələ gəlir. Eyni ilə digərlərində də elə. Baxın, xloru qopardırıq, 2 qat rapta yazırıq, gördüyünüz kimi alkin alındı. Baxın, xlor qopardıb, 2 qat rapta yazırıq, xlor qopardıb, 2 qat rapta yazırıq. Gördüyünüz kimi alkin alındı, cavab 1, 3, Y variantı. Yenə deyirəm, qonşu 2 dənə xlor, lor dildə isə qonşu 2 dənə xlor varsa, alkin alınacaq. 89-cu misalda spirt üstə gəl, turşu alınır, mürəkkəb vir, plus su. Baxın, spirtlə turşunu topluyuruq, spirtlə turşunu topluyuruq və suyu çıxırıq, eləyir mürəkkəb efir. Yəni 32 ilə 60-ı topluyuruq, 92 eləyir. 92-dən də 18-i çıxacaq, mürəkkəb efir eləyəcək. O da eləyəcək 74 D variantı. 90-cı misalda deyim ki, bütün karbohidrogenlər yananda karbon qazı və su əmələ gəlir. Yəni orada elə cavab sudur. A variantı. Amma belə də tapmaq olar. Baxın, 3 karbon 3 karbon var, 3 karbon var, 8 hidrogen. Demək burada 2 dənə hidrogen var. 2, 2-ni 4-ə vuranda 8 eləsin. Oksigenləri sayaq. 10 dənə burada oksigen var. 6 dənə burada. Demək burada da 1 oksigen varsa, var ki, 1-i 4-ə vuranda 4 eləsin. Sonra 91-ci misal. İri molekulu birləşmələrə aid deyil. İri molekulu birləşmənin ayağında N yazılır. Gördüyünüz kimi N yazılmayan bir dənə B variantıdır. 92-ci misal oksidləşdirici odur ki, üstü azalsın. Yəni, mənfiyə doğru geçsin, üstü azalsın. Baxın, cavab burada C variantıdır, fosfor. Fosfordan söhbət getdiyinə görə birbaşa fosforu yazdım. Fosfor müsbət 5-dən 0-a gedir. Yəni, üstü azalır. 93-cü misal aldehidlərə aiddir. Aldehid qrupu budur. Ona görə cavab Y variantı. Sonra yuxarıdan aşağı nə artır, nə azalır? Kütlə artdığına görə sıxlıq artır. Demək, sıxlıq artır. Elektromənfili isə yuxarıdan aşağı azalır. Yəni cavab D variantı. 20%-li məhlula su əlavə etdikdə təbii ki, faizi azalacaq. Ona görə cavab D variantı. 96-cı misalda 21 elektron verilmişdir. Elektron yerinə 21 yazırıq. Üstünə 3 gəlirik. 24 eləyir. Deyir, normal halda neçə cütləşməmiş elektronu var. Yadınızdadırsa 24 xromdur. Xrom istisnadır. Yəni 4S1, 3D5 olacaq. Gördüyünüz kimi 1, 5 dənə də burada tək elektron var. Yəni cəmi 6 tək elektron var. Cavab B variantı. 97-ci misal. İçərisində su olan 3 sınaq şüşəsi verilmişdir. Mis SO4. Mis SO4. Kalimbrom və sirke turşusunun kalimduzu. Lakmusa necə təsir edər? Baxaq. Baxın, mis zəifdir, SO4 güclüdür, ona görə lakmus qırmızı rəngə boyanacaq. Deyən, turşu güclüdürsə, qırmızı rəngə boyanacaq. Burada hər ikisi güclü olduğuna görə neytral olacaq, yəni dəyişməyəcək. Axırıncı, turşu zəifdir, kalium güclüdür, ona görə göy rəngə boyanacaq. Cavab A variantı. 98-ci misal. Amonium nitrat. Amonium NH4-dür, nitrat NO3-dür. Kütləsini soruşur bizdən. 28, üstə gəl 4, 32, üstə gəl 48. Elədi 80. Cavab A variantı. 99-cu misalda deyir ki, dəmir müsbət 2 oksidləşmə dərəcəsi göstərsin. Cavab D variantıdır. Çünki dəmir H xloruna reaksiyaya girəndə 2 valentli olur. Yəni oksidləşmə dərəcəsi müsbət 2 olur. Xlor 2 ilə reaksiyaya girəndə dəmir müsbət 3 olur. Yəni oksidləşmə dərəcəsi müsbət 3 olur.
yerde kaldı katı nitratla. Burada görsen onsuz da 3 valentli olduğunu ya da oxidaşma dərəcisi müsbətisi olduğunu katı sulfatla nitratın durusu ve katısı ile 3 valentli olur. Axırıncı sual. Zülalın tərkibində kükürdün kütlə payı 0,8-dir. 0,8-dir. Və bu molekulda bir kükürd atomu varsa zülalın orta molekul kütləsini soruşur. Baxın, bir kükürd var və 0,8%-dir. Zülal soruşduğuna görə zülal ölü 100% olur. 100%-ə x. X də bərabərdir 4,40,000. Baxın, bu 2 sıfırı buraya əlavə edirik. 8-32-ni ixtisarlayır 4. 4-ü də 10,000-ə vuranda 40,000 eləyir. Yəni cavab Y variantı. Bu qədər.